Açıq formada belədir. Məsəl üçün, xatırlayırsınızsa, Ermənistan Paşinyan hakimiyyətə gəldikdən sonra hər kəs bilirdi ki, o qərb dairələrinin dəstəyi ilə hakimiyyətə gəlib. Ancaq o, Rus pərəst siyasət yeridirdi və Rusiyaya açıq formada etiraz etmirdi. Ancaq son dövrdə Paşinyanı məcbur etdilər ki, artıq vaxtı gəlib çatıb. Sən kimə bağlı olduğunu, hansı dairələrin vasitəsilə hakimiyyətə gəldiyini sübut etməlisən və verdiyin öhdəlikləri yerinə yetirməlisən. Açıq formada KTMT-dən çıxmaq hələ Ermənistan üçün böyük bir iflasa gətirib çıxarırlar. Açıq formada bunu edə bilməsələr də özünüz də görürsünüz ki, onlar artıq sanki bu yolu artıq gedirlər və nəticə itibarilə proseslərin yekunu, əgər Rusiya hansısa bir dəyişikliklər etməsə, konkret addımlar atmasa, prosesin yekunu gətirib ona çıxaracaq ki, məhz KTMT-dən kənarlaşdırılma, daha sonra hərbi bazanın buradan çıxarılması, açıq formada qərb meyilli siyasət yeridilməsi qaçılmazdır Ermənistan üçün. Və çox təsir olsun ki, qərb dairələri də Azərbaycanı sıxışdıraraq açıq formada Rusiyaya və yaxud İrana və yaxud hansısa qərb dairələrinin əleyhinə olan qüvvələrə mübarizə aparmağa sövq etmək istəyirlər. Azərbaycan isə öz daxili işini özü həll etdi. 30 ilə yaxın bir müddət ərzində o qərb dairələri və yaxud o problemi həll etməkdə məsuliyyətli olan o beynəlxalq təşkilatlar sülh yolu ilə problemi həll etmədilər. Azərbaycan öz gücü hesabına Qarabağ problemini həll etdi və bu günlərində öz suverenliyini öz gücü hesabına həll edibdi. Və bu baxımdan da bizi hansısa başqa bir güclərlə qarşı-qarşıya qoymaq niyyəti mən düşünürəm ki, düzgün deyil və Azərbaycanı sanki istəyirlər ki, hələ uzun illər təsir altında saxlasınlar və Azərbaycan regionda yaratdığı yeni reallıqları qəbul etmək istəmirlər. Yəni, bu baxımdan da ikinci məsələ isə onlar Azərbaycanın güclü olmasını, Ermənistan üzərində təsir güclərinin günü-gündən artmasını da qəbul edə bilirlər. O baxımdan da görürsünüz ki, artıq Ermənistanı silahlandırmaq istəyirlər və yaxud Azərbaycana digər məsələlərlə bağlı güya, ermənilərin oradan çıxarılmasını biz təşkil etmişik, güya orada hansısa bir xoşa gəlməz hadisələr baş veribdir. Bu bəhanələr adı altından Azərbaycana müəyyən qara yaxmalar və müəyyən təzyiqlər etmək istəyirlər. Və ən açığı, Ermənistan bilirsiniz, təzminat ödəməlidir. Ermənistan kommunikasiyaların açılmasını həyata keçirməlidir. Ermənistan Azərbaycanın digər 8 kəndini geri qaytarmalıdır. Bunlar Ermənistanın etməli olduğu öhdəliklərdir. Ancaq Ermənistanı bu öhdəliklərdən çəkindirmək istəyirlər və Ermənistanı bir növ bu bəlalardan xilas etmək istəyirlər. Azərbaycan isə bunu heç vaxt qəbul edəsi deyil, bizim haqqımızdır və biz beynəlxalq hüquq və konvensiyalara söykənərək bunu tələb edirik. Və bu baxımdan da Amerika Birləşmiş Ştatlarının həyata keçirdiyi və Azərbaycana sərgilədiyi bu mövqeyi mən düşünürəm ki, qəbul edilən deyil və geci tezi bundan özləri də peşman olacaqlar. Bir daha gedirəm. 9-7-ci düzəliş vaxt ilə etdikdə xatırlayırsınız. Bir müddət sonra aydın oldu ki, Ermənistandan çox Azərbaycan NATO-nun və Amerika Birləşmiş Ştatlarının siyasətini dəstəkləyir və yaxşı münasibətlərimiz var. Ancaq bu düzəliş çox təəssüf olsun ki, edilmədi. Yəni, bu, Azərbaycan xeyrinə heç bir müsbət dəyişikliklərinin biz şahidi olmadıq. Bugün isə yenidən eyni havanı çalırlar, ifa edirlər və nəticə etibarilə mən düşünürəm ki, Azərbaycan yenidən onların bu tələləsinə düşəsi deyil və tezliklə onlar etdikləri bu səhvə görə özləri peşman olacaqlar və regionda ən yaxşı tərəfdaş olaraq Azərbaycanı qəbul edir. Məsələ belə, Azərbaycan yardımlardan asılı olan bir ölkə deyil. Artıq öz iqtisadiyyatımızı güclü şəkildə qurmuşuq və öz ayaqlarımızın üstündə durmağa davam edəcəyik. Məcburi köçkünümüz var idi. Gəlin deyək, hansı dəstəyi bizə verdilər? Hansı köməkliyi göstərdilər? Bugün biz Qarabağı biz yenidən qururuq, yenidən tikirik. Hansı dəstəyi bizə verirlər və yaxud minalardan təmizlənmə işində hansı köməkliyi bizə göstərirlər? Yəni özünüz də görürsünüz ki, olmayan bir məsələ ilə bizi təhdid edirlər. Onsuz da bizə silah verdilər, bizə hansı müharibədə qalib gəlməyimizə bizə hansı açıq dəstəyi göstərdilər. Hamısını Azərbaycan öz gücü hesab elədi. Cənab prezidentin uzaq görən siyasəti nəticəsində biz bu zəfər əldə edə bildik. Yəni bu baxımdan da mən düşünürəm ki, biz mövqeyimizdə möhkəm durmalıyıq. Bizi bu cür küləklər öz mövqeyimizdən dəyişdirməməlidir və biz axıra qədər də bu yolu da getməliyik. Çünki bir daha qeyd edirəm, bizim regionumuz çox ağır və çətin bir regiondur. Biz çox gözəl bilirik, şimalda Ukrayna və Rusiya münaqişəsi var. Hələ də bir müharibə davam edir, nə zaman bitəcəyini heç kim bilmir. Daha sonra biz Fələstin münaqişəsini İsrail
Həmas toqquşmasının şahidi olmuşuq. Bu müharibənin nə qədər böyüyəcəyini, nə zaman bitəcəyini heç kim bilmir. Buna paralel olaraq bölgəmizdə İraq var, Suriya var. Yəni yenidə bizim ərazimizi də həmin bölgədə yaşanmış faciələri təkrarlanmasına biz heç cürə imkan verməyəcəyik və açıq poligon olmasına biz şərait yarada bilmərik. Ancaq hal-hazırda Ermənistan çox təəssüf olsun ki, eyni vəziyyəti təkrarlayır və görürsünüz ki, digər qüvvələri də öz ərazisinə çəkir. Bu da nəticə itibarilə həmin ərazidə yeni toqquşmalar yarana bilər. Biz isə o toqquşmalardan kənarda qalmaq istəyirik. Çünki biz ərazi bütövlüyümüzü bərpa etmişik, suverenliyimizi bərpa etmişik. Bu baxımdan da biz istəmirik yeni bir müharibənin iştirakçısı olaq. Və baş verə biləcək bütün müharibə və yaxud toqquşmalarına qarşısını özümüz almaq iqtidarındayıq. Kənar güclərin buraya müdaxiləsini biz istəmirik.